Şəkərli diabet əsasən hansı əlamətlərlə özünü biruzə verir? Xəstələrdə aşırı susama, ümumiyyətlə maya qəbulunda nəzərə çarpacaq dərəcədə artım müşahidə olunur ki, bu elmi dildə polidipsiya adlanır. Xəstə çox və çox miqdarda və tez-tez sidiyə çıxır, yəni bu poliuriya adlanır. Bundan başqa xəstələrdə tez-tez acıma və ümumiyyətlə aşırı yemək qəbulu, yəni polifagiya əlamətləri müşahidə olunur ki, bu əlamətlər üçü birlikdə 3P əlamətidir və bunlar şəkərli diabetin klassik əlamətləridir. Eyni zamanda xəstələrdə, yəni bulanıq görmə də, yəni şəkər müalicə vaxtında müalicə olunmadıqda göz dibinin zədələnməsi ilə əlaqədar meydana çıxır. Xəstələrdə dediyimiz kimi bulanıq görmə, yorğunluq, halsızlıq kimi hisslər meydana çıxır. Və vaxtında müalicə olunmadıqda, vaxtında diaqnoz qoymadıqda artıq şəkərli diabet özünün bir sıra ağırlaşmalarını verir ki, xüsusən də ən çox da əllərdə və ayaqlarda sinirlərin zədələnməsi, yuxarıda qeyd etdiyimiz kimi göz dibinin zədələnməsi və böbrəklərin zədələnməsi ilə müşahidə olunur. Əl və ayaqlarda sinir və damarlarımızın zədələnməsi ilə bağlı əllərdə və ayaqlarda uyuşma, qarışqa gəzmə hissi, ümumiyyətlə hissiyyatın azalması və əl və ayaq barmaqlarının donması, üşüməsi kimi əlamətlər meydana çıxır.